Salam, hər vaxtınız xeyir olsun, Cənab Prezident İlham Əliyev və Vice Prezident Mehriban xanım Əliyeva. Mən Rusiyanın Moskva şəhərində yaşayan və araşdırmaçı jurnalist kimi fəaliyyət göstərən Fuad Abbasovun anası Behrur Abbasovaya. Bu müraciəti ona görə edirəm ki, bir ana, bir ziyalı və bir vətəndaş olaraq sizin və dövlətimizin gücünə səmimi qəlbdən inanırım. Dediyim kimi, Fuad Abbasov artıq neçə illərdir ki, Rusiya Federasiyasında araşdırmaçı jurnalist kimi fəaliyyət göstərir. Ən əsası onu qeyd edim ki, Fuad Abbasov Rusiya telekanallarında Azərbaycanın və qardaş Türkiyənin maraqlarını qoruyan yeganə Azərbaycanlı jurnalistdir. Məhz bu fəaliyyətinə görə, Azərbaycan xalqının haqq səsini ucaltdığına görə, üzdəvrat düşmənlərimiz tərəfindən daimi təqib olunmuş, həyatı üçün dəfələrlə təhlükə yaranmışdır. Və nəhayət onlar öz istəklərinə çatmışlar. Mayın 16-sı 2019-cu ildə oğlum Fuad Abbasovun Rusiya Federasiyasından deportasiya olunmasına qanunsuz yollarla nail olmağı bacarmışlar. Bütün bu hadisələrin ən dəhşətlisi, ən ağla sığmayan, ən ağrılısı tərəfi odur ki, məhkəmənin Rusiya Federasiyasından deportasiya haqqında qərarı icra olunarkən, daha dəqiq desən, oğlunun saxlandığı təcrizxanadan hava limanına aparlarkən kimisə göstərişi ilə yarı yoldan geri qaytarılmış. Təcrizxanaya qaytarılmış və bugünə qədər orada miqrantlar üçün təcrizxanada saxlanır. Heç bir səbəb olmadan qanunsuz olaraq saxlanılır və Rusiyadan heç bir rəsmi qurum da bir səbəb gətirmir və demir. Onun saxlanması üçün heç bir səbəbin olmadığına da əminik. Çünki Fuad Abbasov ancaq haqq səsini ucaldıb, heç bir qanun pozuntusuna belə yol vermədiyi haqda sənədləri, sübutları daha çoxdur. Buna etiraz olaraq oğlum aclıq aksiyasına başlayıb. Biz narahatıq. Azərbaycan xalqı narahatdır ki, bu aradakı müddətdən istifadə edərlər, Fuad Abbasovu şərlə, böhtanla ləkələyərlər. Onu hər hansı bir cinayətdə təqsirləndirərlər. Düşmənlərimiz Fuad Abbasovun haqq səsini susturmaq istəyir. Fuad Abbasovun səsi isə Rusiyadakı Azərbaycanın və Türkiyənin haqq səsidir. Hörmətli Prezident, hörmətli Vice Prezidentimiz Mehriban xanım, bir ana, bir vətəndaş kimi sizdən xahiş edirəm. Siz hər dəfələrlə hörmətli Prezidentimiz İlham Əliyev vurğulayır ki, mən hər bir Azərbaycanlının prezidentiyim, o cümlədən Azərbaycan dövlətinin prezidentiyim. Azərbaycan vətəndaşı Fuad Abbasovun bu anlaşılmaz vəziyyətdən tezliklə çıxmasına, məsələnin düzgün həll olunmasına köməklik göstərməyinizi sizdən bir ana kimi son dərəcə xahiş edirəm. Bizim dövlətimiz sahibsiz deyil. Çox ümid edirəm ki, vətəndaşımız da sahibsiz qalmayacaq. Düşmənlərimizi sevindirməyək. Diqqətinizə görə təşəkkür edirəm.